Hər vaxtınız xeyir, mən Leyla Səməndər. İyulun 21-ni olan hava proqnozunu təqdim edirəm. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz olacağı gözlənilir. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 20-25, gündüz 31-36 dərəcə isti olacaq. Azərbaycan rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-23, gündüz 32-37 dərəcə isti, dağlarda gecə 12-17, gündüz 17-22 dərəcə isti olacaq. Misiya TV-də hava proqnozunu izlədiniz. Hava şəraitindən asılı olmayaraq, əsas odur ki, gününüz hər zaman xoş keçsin. Sağlıqla qalın.